أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم يا أيها الذين آمنوا اتقوا الله وكونوا مع الصادقين. Allahın selamı olsun siz əziz və dəyərli müminlərin üzərinə. Əziz müminlər, bu günləri Şəvval ayının 25-i İmam Cəfər-i Sadiq əleyhisselamın şəhadət günüdür. Allahdan istəyirəm, Allah təbarək və taala bizi İmam Cəfər-i Sadiq əleyhisselamın dünyada ziyarətindən, axirətdə şəfaətindən binəsib etməsin. Əziz müminlər, mən bir ayə tilavət etdim, ərəb dilində oxudum. Ayə Qur'an-ı Kərimin Tövbə surəsinin 119-cu ayəsidir. Allah təbarəkə və taala bu ayədə buyurur: Ya eyyuhəllezine amanu, ey iman gətirənlər, ittəqullah, Allahdan qorxun və kunu məəs sadiqin, sadiqlərə, doğru danışanlara, doğru yol gedənlərə tabi olun, onların yoluna tabi olun. Əziz müminlər, İmam Cəfər Sadiq əleyhisselam doğru yol gedən, Allahın yer üzərində qərar verdiyi 6-cı imamıdır. İmam Cəfər Sadiq əleyhisselamın həyatı ta əvvəlindən sonuna qədər xeyir və bərəkətlərlə zəngindir. İmam Cəfər Sadiq əleyhisselam Hicri qəməri 148-ci ildə xəlifə, yəni dırnaq arası xəlifə Mənsur tərəfindən, onun təkəbbürü, onun həsədi tərəfindən, paxıllığı tərəfindən, yəni imamda olan elm, imamda olan doğru danışıq, elmi danışıq, düzgün ilahi yolun görünməsi, zahirə çıxması, dırnaq arası Əbbasi xəlifəsi Mənsuru narahat eləyirdi və sonda o yerə gətirib çıxardı ki, imamı zəhər vasitəsilə şəhadət məqamına çatdırdı. İmam Cəfər Sadiq əleyhisselamın həyatı çox zəngindir. Mən oxuduğum Tövbə surəsindəki ayədə də Allah təbarək və taala buyurur ki, ey iman gətirənlər, Allahdan qorxub sadiq olanlara tabi olun, düz danışanlara, düz yol gedənlərə tabi olun. İmam Muhammed Baqir əleyhisselam buyurur ki, bu ayədəki sadiqlər bizik, yəni Allahın təyin etdiyi 124 min peyğəmbər, 12 imamdır sadiqlər, doğru danışanlar, doğru yol gedənlər və Allah da sizdən bizlərə tabi olmağı istəyir və əmr eləyir. Çünki sizin xilasınız, nicatınız bəs bizə tabi olmaqdadır. Əziz müminlər, mən istərdim İmam Sadiq əleyhisselamdan bir hədis də rivayət edeyim. Bu, imamın bizə vəsiyyətidir. İmam buyurur ki, İmam Sadiq əleyhisselam buyurur, kimdə 3 xüsusiyyət formalaşsa, yəni əziyyət çəkib, bu 3 xüsusiyyəti kim özündə formalaşdıra bilsə, o şəxs mömin sayılar. Onun birincisi budur ki, insan gərək əvvəldə Allahın düzgün tanıya, insan Rəbbini tanıya. Biz məxluquq, Allah xaliqdir. İmam buyurur, kim xaliqi düzgün tanısa, bu bir xüsusiyyətdir, müminin xüsusiyyətidir. İkinci xüsusiyyət, Allahın salih bəndələrin tanımaq. Allahın təyin etdiyi salih qulları, sevib seçdiyi peyğəmbər və məsum imamı və onların həqiqi yolunu düzgün şəkildə gedən şəxsləri tanımaq müminin ikinci xüsusiyyətidir. Və üçüncü xüsusiyyət isə Allahın düşmənlərini tanımaq. Əgər bir şəxs Allah yolunun, din yolunun düşmənlərini tanıya bilsə, bu şəxs mömin adamdır. İmam buyurur ki, mömində 3 dənə xüsusiyyət olar. Allahı düzgün tanıyar, Allahın dostlarını tanıyar. Çünki Allahı tanımaq üçün gərək əvvəl Allahın dostlarını tanıyasınız. İmam buyurur, gərək Allahın dostlarını tanıyasınız. Onların necə Allah dostları olduğunu biləsiniz.
və Allahın düşmənlərini tanıyıb, yəni Allahın dininin düşmənlərini tanıyıb, onların yolundan uzaq olasınız. Əgər bu üç xüsusiyyəti, Allahı tanımaq, Allahın dostlarını tanımaq və Allah düşmənlərini tanımaq xüsusiyyətini özünüzdə cəm eləyə bilsəz, siz mömin sayılacaqsınız və bilin ki, müminin yeri cənnətdir. Allah təbarək və Teala'dan istəyirəm, Allah təbarək və Teala bizi həqiqi Allah bəndələrini tanıyıb, Allah dostlarını tanıyıb, onların yolu ilə gedən və Allah düşmənlərinin yolundan uzaq olan şəxslərdən qərar versin. Esselamu aleykum və rəhmətullah və bərəkatuhu.